İndən belə hansı Cəmilə Sənli ön planda olacaq? Tarixçi alim yoxsa siyasətçi? Bütövlükdə tarixin ən maraqlı hissəsi onun siyasi hissəsidir. Tarix bilirsən ki, həm də iqtisadiyyat tarixi var, nə bilim, sosioloji tarix var, bir sıra bölmələr var, amma bütövlükdə tarix siyasət üzərində qurulur. Yəni, tarix o zaman oxunur ki, o siyasətin tarixi olsun. Ona görə də bizim indi içərisində olduğumuz devrin həm tarixi var, həm siyasəti var və mən də çalışıram ki, bunların hər ikisinin necə deyərlər, qovşağında fəaliyyətimi əlaqələndirə bilirim. Qızıl ortanı tapmağa çalışıyorsunuz. Hər halda bir şeylər etməyə çalışıram. Həm tarix üçün bir şeylər etməyə çalışıram, həm də bir sıra tarixi tədqiqatlar istiqamətində də bəzi addımlar atmağa çalışıram. Çünki yekunlaşdıracağım bəzi işlər var, müəyyən nəşriyyatlarda kitablarım var, onlar son tamamlama işlərin mərhələsindədir. Məsələn, 2014-cü ilin yanvarında New York'da Sharp nəşriyyatında mən kitabım çıxacaq. Yenə 2014-cü il üçün planlaşdırılır. Harvard'da bir kitabım planlaşdırılır. Ola bilsin ki, o 2014-cü ilin faizi üçün işıq ucu görə bilər və bu yaxınlarda dekabr ayının əvvəllərində, mən hesab eləyirəm dekabr ayının birinci 10 günlüyündə Əlmərdən bəy Topçubaşov haqqında mənim araşdırmam Moskvada rusca nəşr olunacaq. Amerika Birləşmiş Ştatlarından demokratik idarəçiliyi ilk dəfə gerçəkləşdirmiş bir ölkədən gəlmisiniz. Orada demokratiya qocalır yoxsa ucalır? Bu sistem elə qurulub ki, insanlar öz qabiliyyətinə, öz istedadına, öz bacarığına görə istədiyi istiqamətdə uğur qazanmaq şansı əldə edir. İstər siyasətdə olsun, istər biznesdə olsun, istər mədəniyyətdə olsun, sənətdə olsun. Bütün istiqamətlərdə sistem insanlar üçün böyük perspektivlər açır. Mən bu sistem sözün təsadüfən vurğulamıram və bunu biraz pafoslu formada ona görə deyirəm ki, doğrudan da hər hansı bir siyasi sistem cəmiyyətin inkişafında böyük əhəmiyyətə malikdir. Bizim gözümüzün qarşısında, məsələn, Koreya xalqının nümunəsi var. 49-50, yəni ötən əsrin 50-ci illərin əvvəllərinə qədər bu eyni xalq idi. Amma görürsən, bir sistem, bir vaxtlar eyni xalq olan bu Koreyalıların bir hissəsini ağ günə çıxartdı. O biri hissəsini isə, şimal hissəsini isə bədbəxt bir günə qoydu. Məsələn, tutalım deyək ki, hər hansı bir cərrahi əməliyyatı nəticəsində bir şimalı Koreya xəstəsinin gözü açılıbsa, o istəyir ki, açılanda gözü birinci ölkənin rəhbərin görsün və ona təşəkkür eləsin ki, məhz onun sayəsində onun gözü açılıb. Bu da var. Ona görə də hər bir sistem ölkənin həyatında, millətin həyatında böyük əhəmiyyətə malikdir və o baxımdan Birləşmiş Ştatlardakı mövcud sistem tükənməz potensiala malikdir. Seçkidən sonra Milli Şuranın adı yalnız mübahisələrdə, çəkişmələrdə hallanır. Belə təsəffür yaranır ki, qurumda iş çəkişmələri gedir. Nə dərəcədə doğru təsəffürdür? Yəni, o çəkişmələr nədən ibarətdir? Məsələn, tutalım deyək ki, bəlkə mən burada olmamışam. Mən burada olmadığım müddətdə doğrudan da burada belə bir Osmanlı-Səfəvi müharibəsi baş verib. Mənim bundan xəbərim yoxdur, amma mənim bildiyim qədər o şeylər ki, baş verir, bunlar normal şeylərdir və bunu normal qarşılamaq lazımdır. Bilirsən, ən pis odur ki, hamı hər hansı bir məsələnin müzakirəsində hamı şablon ifadələrlə partiya direktivləri kimi, yəni mən tək partiyalı sistem üçün nəzərdə tutulan partiya direktivləri nəzərdə tuturam. Deməli, bir nəfər danışsın, hamı da əl çalsın.
Və bu elə də yararlı yanaşma deyil. Milli Şura canlı təşkilatdır, Milli Şura demokratik təşkilatdır. Milli Şura müxtəlif partiyaların, hərəkatların, gənclərin, bizim tanınmış ziyalıların təmsil olunduğu bir təşkilatdır. Və aydın məsələdir ki, bu müxtəlif qüvvələri özündə birləşdirdiyi üçün perspektivə münasibətdə də burada müəyyən deməli məsələlər ətrafında fikir müxtəlifliyi ola bilər və bu fikir müxtəlifliyindən qorxmaq lazım deyil. Sədirlik yoxsa həmsədirlik? Bunlar nədən mübahisə mövzusuna çevrilsin ki? Mühüm olanı sədr yaxud da həmsədir olmaq deyil. Mühüm olanı Milli Şuranın güc mərkəzi kimi formalaşması və bütövlükdə cəmiyyəti irəli aparmasıdır. İnan ki, heç tutalım sədir də ola bilər, həm sədir də ola bilər, beş sədir də ola bilər. Amma o təşkilat güclənmirsə və cəmiyyətin müqavimət mərkəzinə çevrilmirsə, güc mərkəzinə çevrilmirsə, o sədrin ya həmsədrin neçə nəfərdən ibarət olmasının elə də böyük əhəmiyyəti yoxdur. Mənə elə gəlir ki, bu mübahisələri də anlamaq olar. Bu fikir müxtəlifliyini də anlamaq olar bu məsələlərə münasibətdə. Amma mən hesab edirəm, biz cəmiyyətimizi irəli aparmağın yolları barədə daha çox müzakirələr açmalıyıq və Milli Şuranı güc mərkəzinə çevirməliyik və əminliklə deyim sizə ki, Rüstəm də, mən də o şuranın sıravı üzvü olmağa da hazırıq və necə ki, bu günləri biz onun sıravı üzvüyük. Amma bu Milli Şura biraz cəmiyyətimizi, millətimizi biraz ümidləndirdi və elə etməliyik ki, bu ümid sönməsin, bu ümid gerçəkliyə çevrilsin və bütövlükdə Milli Şura cəmiyyətin aparıcı qüvvəsinə çevrilsin. Siyasi nüansları bir qırağa buraxıb, məhz tarixçi kimi Azərbaycana baxın və söyləyin. Ölkə üzünü haray tutub, məsələn, Moskvaya yoxsa Vilniusə? Turbalar hara axırsa ora. Turbalar, yəni borular, Azərbaycanın siyasətini artıq müəyyən eləyib və bu boru xətləri, enerji daşıyıcıları hara istiqamətlənibsə, siyasət də ora getməlidir. Bunun ayrı çıxış yolu yoxdur və şübhəsiz ki, Azərbaycan şərq tərəfdaşlığına qoşulmalıdır. Vilniusda müzakirələrdə iştirak etməlidir və orada nəzərdə tutulan sənədləri imzalamalıdır. Şərq tərəfdaşlığının bir hissəsi olmalıdır.